Bəxtiyar Hacıyevin qardaşı qoşulur. Vüqar Hacıyev də bizdən Bakıdan xəttdə. Salamlayıram sizi Vüqar bəy. Əvvəlcə onu qeyd edim ki, Sevinç xanım, bu gün Bəxtiyarla mən görüşəndə təəssüfxanada öz iradlarını bildirdi. Mətbuatda biz hamımız onun azad aksiyasını 15 gün olaraq qeyd edirik. Ondan qabaq da 12 gün azlıq aksiyası keçirmişdi. Sadəcə arada 4-5 gün dayandırmışdı təzxana rəhbərliyinin təkidli xahişi ilə ki, artıq onun işinə müsbət yanaşılacaq və məsələ şəffaf şəkildə həll olunacaq, onun haqqında qərar çıxarılacaq. O, həmən müddətdə sadəcə bir neçə gün rehabilitasiya müddətində azacıq, belə deyək də, maye şəklində yemək bir neçə qaşıq qəbul eləmişdi. Bəxtiyar dedi ki, mənim bundan sonra mətbuatda xahiş edirəm haqqımda azlıq aksiyası haqqında məlumat veriləndə bu formada təqdim olunsun ki, 44 günlük azlıq həbs müddətinin deyək ki, 27-28 gününü artıq belə deyək, böyük bir hissəsini azlıq aksiyası keçirir. Ortadakı o 5 günü də saymamaq hesabı ilə 15 gün 1, 12 gün 1. O ki, qaldı Bəxtiyar Hacıyevin vəziyyətinlə bağlı, mən otaqda oturub onu gözləyirdim. O otağa qapıdan daxil olanda artıq mən onun hərəkət trayektoriyasından hiss elədim ki, Bəxtiyarda ciddi dəyişikliklər baş verib. Mən onu sonuncu dəfə dekabr ayının əvvəllərində görmüşdüm, həbsindən bir neçə gün qabaq. Və gördüm ki, Bəxtiyarda çox ciddi dəyişikliklər baş verib. Həddindən artıq çox arıqlayıb, o hətta yerişini də düzgün yeriyə bilmirdi. Gəldi, oturdu, görüşdük, mən onun sifətinə diqqətlə baxdım, sifətində ağappaq ağarma hiss elədim. Bənizi elə bil saralmış və yaxud da ağarmış demək olardı da bu formada, gözlərində batıqlar var idi, gözlərinin belə, hətta işığı bir balaca belə deyək də, zəifləmiş bir adamları xatırladırdı. Əlləri sifət quruluşu ağarmışdı, dırnaqlarına yaxın hissədə, 2 santimetr hissədə hər yerdə qızartılar var idi. Mən bilmirəm, indi onu hər halda həkimlər bilər. Mən ümumiyyətlə onun vəziyyətinlə maraqlandım. O dedi, mən həkim nəzarətində tibbi sanitar hissədə azlıq aksiyasını davam elətdirirəm. Və ona gün ərzində hansısa formada həkimlər belə deyək, nəzarət edirlər. Sadəcə olaraq elə bir ciddi bir, belə deyək, ciddi bir tibbi xidmət göstərilmir. Hansısa formada onun başına gələcək hər hansı bir fəsada görə də heç kim orada müdaxilə eləmək imkanları yoxdur. Və onu da ciddi qeyd elədi ki, xahiş edən mətbuatda vurğulansın ki və beynəlxalq təşkilatlarının nəzərinə çatdırılsın ki, axşam saat 6-da iş bitdikdən sonra orada 4000 nəfər məhbusa xidmət edən yalnız bir dənə felçer qalır. İndi mənim deyir, gecə bir vaxtı hansısa bir formada başıma bir iş gəlsə, hansısa huşumu itirsəm, baş gicəllənməsindən yıxılsam, mənə iş tibbi yardım göstərmək üçün ən yaxşı halda 20-25 dəqiqədən sonra bu felçer mənə yaxınlaşıb çata bilər. Ən tezi. Ümumiyyətlə, belə deyək də, o yalnız su qəbul eləyir, su. Yeməkdən ümumiyyətlə imtina eləyib və sona qədər də dedim, mübarizəmi davam etdirəcəm. Mən ona sual verdim, xahiş elədim, israrla, təkidlə ki, valideynlərimiz də istəyir, biz də istəyirik, cəmiyyətdə dostlar da istəyir, sən azlıq aksiyasını dayandırasan, bu sənin gələcəkdə səhətində ciddi fəsadlar yarada bilər. O bildirdi ki, mən bunların hamısını şüurlu şəkildə başa düşürəm. Amma hökumətin məni bu sonuncu dəfə saxta ittihamlarla həbs etdirib burada saxlamağa mənə o qədər çox pis təsir edir. Mən o qədər onlara qarşı aqressivləşmişəm, mən sonuna qədər gedəcəm. Əgər son anda onlar qərarlarından dönməyib, belə deyək, hansı formada məni azadlığa çıxarmasalar, hətta ölüm riskində gözümün altına almışam, buna da getməyə hazıram. Yetər ki, mən öz belə deyək, azadlığıma qovuşum, günahsız yerdə bu da saxlanmayayım. Thank you.